özel saz ustası, sevilen sənətkar, saçının qırağını bu sənətdə ağardan, ortasını sulduzun yanında qaraldan Akşin. Buna göre çağırmıştım. Ha, oradan... Akşamınız xeyir olsun. Akşamınız xeyir olsun. Akşamınız xeyir olsun. Salamlayıram. Gözəl. Akşin ve Zahar buradadırsa, yani. Əhval ruhiyyə gözəl olacaq. Dostlar, 7-də də çıxsaq, 8-də də, 9-da da fərq etməz. Ha, orada bizim durmuşdum. Bizim reytingimiz həmişə... Dostların, həmin Zaurun, pultda oturan elə Vüsal qardaşımızın, bütün komandanın, operatlar adlarını çoxsunu bilmirəm, amma hamımızın sayəsində biz reytikdə... Başqa cürə görürsün, git yuxarı, onda git yuxarı. Dostlar, kimin burun görüntüsündən narazılığı varsa bizə müraciət etsin. Tez-tez, isti-isti. Bizim WhatsApp nömrəsində bir bu cürə şəkil, bir də yanından şəkil. Bizim həkimimiz var. O həkim gələcək və təşrif buyuracaq, seçim edəcək. Və nələr olacaq? Pulsuz əməliyyat təbii, bu olmayan bir 6000 əməliyyatı Sabahəddin həkim pulsuz edəcək. Ayda 2 nəfərin təbii ki burun görünüşünü dəyişəcək. Ona görə tez bir zamanda şəkilinizi göndərin WhatsApp nömrəsinə, sonra deyin ki, Zaur bizə köməli yetmədi. Və bugün kimlərin ad günüdür? Ad gününüz mübarək olsun. Səmimi qəlbdən təbrik edirəm. Ad günü münasibəti ilə kimləri bu dəqiqə ad günüdürsə, evdə oturub bizə baxırlarsa, tez bir zamanda şəkilinizi göndərin. Qaynananızın, qaynatanızın, atanızın və yaxud da övladlarınızın ad günündürsə, onun bir şəkilini, adının neçə yaşı tamam olur, onu göndərirsiniz. Bu bir. Bunu verəcəyik. Bir də 3 nəfərin şəkilini seçəcəyik. Manaf Ağayev həmin o kəsi ekranda, monitorda şəkilini verib, onları təmtərahlı, qəşəng təbrik edəcək. Bu da özəl olaraq həmin Zaurda baş tutacaq. Sonra nə qaldı, dostlar? Və gecəmiz başlayır. Bugün çeka müayinə də olacaq. Manafı müayinədən keçirəcəyik. Görək nə xəstəliyi var. O da olacaq. Sonra Marif dayı gələcək əlində qaval. Yenə də şovumuza bir rəq atacaq. Nələr olacaq, nələr? Hələ bu harasıdır. Fərhad Köçərlə, Türkiyədə olan müğənni ilə bizim bir xanım mahnı oxuyub. Onunla da canlı bağlantımız olacaq. Bu da olacaq. Hələ nələr, nələr. Beləliklə, gecəmiz başlayır Sərxan Kərəmoğlunun möhtəşəm bir ifası ilə. Bir az sonra onun şovsu da olacaq, amma hələ bu bir girişdir. Xoş gəlmişsiniz. Təşəkkür. Necəsiz? Valla, çox yaxşı. Bu hava çox gözəldir. Çəkiliş tamamilə fərqlidir. Görürsünüz. Studiya tamamilə fərqlidir. Həmişə həsət aparırdıq Türkiyəyə. Gördünüz, Türkiyədə olan abhavanı yaratdıq, çəkiliş heyəti. Valla, mən həsət həsət aparıb eləməmişəm. Yəni ki, bütün bunların hamısı... Deyilər, orada qəşəng heyət. Orada da qəşəng heyət var, bizdə də çox gözəl heyət var. Amma orada bir fərq, orada 40 nəfət heyət çalışır, amma bizdə də o... Elə bizdə də 40-dır, narahat olma. Xoş gəlmişsən, eyləş, gözəldir gecəmiz. Təşəkkür edirəm. Var, oy. Aha. Yerin buraydı. Var olasan, yox. Buray, axşıdır. Birdən yardıma düşdü. Hə, necəsən, keyfin halı necədir? Yaxşı olasan. Studiya bəyəndin? Çox bəyəndim, çox gözəldir. Xeyirli, uğurlu olsun, valla. Çox sağ ol. Biz digər qonaqlarımızı da çağıraq, buradakılarla yox, getdi oradakılarla oxumaq. Dedi, ay xanım, niyə onunla oxuyursan, deyə prestijdir. Gəlsin, dəvət edək həmin xanımı, Arzu xanım gəlir. Sərxan, elə gəlir sakitcə, bir ildən sonra gör necə gələcək. Hələ bu sakitdir. Hə, sən də eləyidin, başqaları da eləyidin. İndi Zaurna dimdib-dimdiyə gəlirlər bəzi müğənləri. 90% müğənlərin efirdə olmasına... Yox, axı, sən mənim elə olduğumu görə bilməzsən. Mən elə 35-40-lı bundan qabaq olmuşam. O da var. Sənin ey. Amma yox, bunu yaşı, neçə idi yaşı? Aşı, nə yəngə lazımdır, 18 qızdan danış. Gör nə gecək, nə gözəl qızdır. Ondan danış. Nə bəlli, Kefin necədir? Çox sağ olun, axşamınız xeyir olsun. Mən də bütün tamaşaçıları salamlayıram, xoş gördüm. Təbrilədim, kesən dəfə ki, qəşəng idi, duyetimdə də ayrıldı. Kim qoymadı, düzünü deyim? Qoymadı. Qısqançılıq olub ayrılmış o duyet? Elə deməzdim tam olaraq. Yox, sadəcə
daha yaxşıdır da məncə. Türkiyənin sevilən sənətçisi Fərhad Köçərlə kim Fərhad istəməz? Fərhad orada, sən burada necə olacaq? Yəni, yox, kim istəməz ki, oxusun, bir səhnədə yer alsın? Yəni, Respublika Sarayına dəvət olsun. Olub. Təbii ki. Oxuduz bir yerdə? Bəli, konserti oldu ayın 22-si. Sən də dəvətliydin. Bəli, mən biraz sonra eşidəcəyik, əyləşim. Səhnədə yıfa xoş gəlmişsiniz siz də. Və onun gücünü bilirəm. Mən demirəm ki, 200 kilo daşı qaldıra bilər. Yox, o gücdə deyil. Mən demirəm ki, bir maşın batsa maşını çıxardacaq. Dağın başından, yox, beləsinə də dikə. O da amma onu tək yox, onun dostlarının gücü ilə bir dənə hay eləsəsə onu əl vurmağa gərək yoxdur. Elə maşın öz-özünə də qalxa bilər. Beləliklə dostlar, yol yoldaşı olanda mən bildim ki, həmin o qardaşın belə ətrafında kimlər var, necə dostları var. Bu dostları necə onunla yığmayıb, pul məsələsi deyil. O dostları başqa bir məsələdir, ürəkdir, sevgidir, onun sayəsində başına toplayıb və bugün də bu gecəyə biz onu dəvət etmişik. Onun adı Manafdır. Manaf Ağayev gəlir dostlar, gecəmiz davam edir. Bravo! Manaf Ağayev, Manaf Ağayevdir. Keyfiniz necədir? Təşəkkürəm, çox sağ ol, sağ ol qardaş. Salamlayıram, axşamın seyir olsun bizi izləyən tamaşaçılar. Və Zav, səni təbrik edirəm. Çox sağ ol. İlk dəfəndi. Buradasınız. Hə, ilk dəfəndi, maşallah olsun. Böyük xərc çəkilib, böyük səhnə düzətmişsiniz, sən ona layiqsən. Çünki sənin verilişin elə bir verilişdir. Mən həmişə demişəm, mən oldum, olmadım, onsuz da sənə görə baxırlar. Bizdə olanda biraz fərq edir. Təbii. Çünki ağır düşüncə eynidir. Ay, sağ ol, hə. Öpürəm, səni təbrik edirəm. Çox sağ ol. Gəlin bura, Manaf müəllim. Deməli, Manaf müəllim, neçə il dostluq? Valla, var da bir 20-18 rahat var. 18 il. Gəlin bura. Gəlin görək bura. Həkim, Zaur həkim. Ver xalatı görüm. Verin də, dostlar, verin. Artıq mən qeyinib sonra gəlim. Həkim gəlsin. Bir dənə bu tərəfə də fırlanın. Belə. Belə, belə. Aha. İndi o tərəfə, Manaf müəllim, bu tərəfə də. Aha. Check-up müayənə edirik səni. Durun, durun, durun. Hələ qutarmayıb, gözləyin. Həyəcan var, ha? Bilmirəm, efirə gələn həyəcandır. Ay, Arzu xanım, yoxsa nə həyəcandır bunlarda? Bir dənə də qara ciyəri yoxlatdıraq. Bir də gözləyin. Əlbisi yanınıza qoyun, zəhmət olmasa. Pilənmə yaman çoxdur, ha? Var. Və salam. Qayıtdıq. Gətirin, gəlin, keçin. Yox, yox, elə indi-indi, reklamsa da yoxdur. Gətirin cavabı tez bir zamanda. Görək, kişinin nəyi var, nə problemi. İldə neçə dəfə müayənə elətdiriz sözünüzü? İldə ümumiyyətlə? Hər il. Bu cana baxandı ama. Yox, cana baxandı. İldə iki dəfə o sanatoriyada malicə olunmasa... Ha, əyləşin. O ildə iki dəfə o sanatoriyada malicə olunmasa əmələ gəlməz. Ha? Ya, o ildə iki dəfə sanatoriyaya getməsə əmələ gəlməz. Verin, görəm nə çıxdı. Bəli, bəli. Axırında nə vaxt müayənə etmişsiniz? Üç ay bundan qabaq. Neçə? Üç ay. Manaf ağayın check-up müayənəsi çıxdı. Mədə altı vəzində biraz problem var? Yox, mədə altı vəzində vaxtı ikən olub, indi yox. Şəkər problemi olub. Şəkər var. Deyirəm də. Bədənizdə kalsinat əlamətləri də var. Bir də həzim problemi yaşayırsınız. Nə? Həzim, həzim. Yox, həzimdə problem yoxdur. Yeməkdə, əsəddə. Yox, yox, problem yoxdur. Deyə üstünə problem çıxardır. Hədəb, səhv qaldı. Sənin kimi həkim nə çıxartmadır? Mənim kimi həkim yox, aparat çıxardır. Sənin kimi həkim nə çıxartmadır? Hamısını burada dostlar. Sən öl deyirəm, özümüz almış ki, həzimdən heç bir problem yoxdur. Yiyirsən elə. Heç bir problem görməm sən ki. Məncə orada aparatda çıxmadı. Bunun sən əlini check-up elətdir, əydən. Əlini oyanlı, buyanlı, bunun əlində duz yoxdur. Yox, onda aparat verməz ona. Yox, indi baxmaq lazım. Dadına baxın, görməz. Amma şəkər düz çıxdı da. Şəkər bəli. Mədə altı vəzində problem olar. Aydındır. Check-up-un cavabını da verdik. Və birəz sonra Fərhad kişi görək bağlantıda nə deyəcək ünvanı var. Görək nə qədər pul xərcləmişsən ora. Fərhad demişkən,
başına dönerim. Fərhad dedim, Adil yadıma düşdü. Bayaq Adil'in mahnısını oxudum. Adil Karaca? Adil Karaca. Onun mahnısıdır. Ha, ha, Maestro Ceyhun yazdı. Sən o deyəndə o yadıma düşür. Hə, bir... Fərhad deyəndə Adil yadıma düşdü. Sən də xələti nə tər göstərinsə, Məhərrəmin adı yadımdan çıxdı. Məhərrəm Astaranlı'nın mahnısıdır. Sözü və musiqisi. Onu da ilk dəfəndir burada səsləndi. Yeni mahnıdır. Onu da təşəkkür edirəm. Allah yolunu xəstəxanaya salmasın. Xalatların yanına salmasın. Amin. Dostlar, qısa aramız var, uzun olmayacaq, amma bir az sonra nələr olacaq? Bura bir şov məkanıdır. Təşəkkürlər. Bütün papirləri oxudum. Biri də Manaf Ağayevdən. Yox, kişi idi. Biri idi. Qədəbəyə də çağırdın, Tovuz'a da o tərəflərə hər yerə getdik. Beləliklə, dostlar, hal-hazırda Fərhad bəylə canlı bağlantı yaradırıq. Hansı kamera çəkəcək? Axşamınız xeyir olsun. İyi axşamlar. Bütün dostlar, Azərbaycandakı bütün kardeşlerime sevgiler, selamlar. Keyf əhvalınız necədir Fərhad bəy? Her şey yolunda. Bugün Arzu Hanım'la yaptığımız düeti bütün Türkiye'de yayına soktuk. Müzik kanalları, televizyonlar, radyolar, dijital müzik platformları hepsi aynı anda yayına girdiler. Çok güzel bir geri dönüş var. Kısa bir süre içerisinde zannedersem bütün Türkiye'nin birlikte söylediği bir şarkı haline dönüşecek. Çok mutluyum. Arzu Hanım çok kibar, harika bir hanımefendi öncelikle. Bizim gururumuz çok genç. Sesi çok güzel her şeyden önce. Kendisini tebrik ediyorum, başarılar diliyorum. Fərhad Bey, niye məhz Arzu Hanım'la oldu bu duet? Necə bir təklif oldu? Şöyle bir, burada Türkiye'nin en önemli aranjörlerinden bir tanesi Selim Çaldıran. Bu arkadaşımız vesile oldu. Kendisi böyle bir arkadaşımızın olduğunu, sesinin çok güzel olduğunu, birlikte şarkı söylemek ister misin dedi. Ben de linklerini istedim. Arzu Hanım'ı tanımak istedim. Sesini dinledim ve muhteşem buldum. Neden olmasın dedim. Fərhad Bey, ne kadar, kaç para pul ödenildi sizle duyet? Siz elə belə oxumazdınız bunu. Kim dedi onu size? Ben soruram bir sunucu olarak. Ha yok öyle bir şey. Bizim yaptığımız bütün masraf şarkının tanıtımı için. Ben onu Arzu Hanım'ın bütün keyfi, mutluluğu ve sesinin güzelliği için okudum kendisine. Siz eminsiniz mi bunu tanıtacaksınız? Daha burada meşhurdu, Türkiye'de tanıtacaksınız. Bunu boynunuza alırsınız mı? Ya zaten onun sorumluluğuyla yapıyoruz ya bunları. Çok sağ olun. Bu kadar Azerbaycan'ın hansı ünlü şarkıcılarını tanıyorsunuz? Vallahi yani Ennar'ı tanıyorum. Bilmiyorum, Ennar benim meslektaşım aynı zamanda. Çok da sevdiğim bir arkadaşım. Kim? Adı nedir? Orada. Elnar, aha. Sonra başkalarını? Ben Elnar'ı biliyorum. Bir iki hanımefendi biliyorum. Orada mesleği, burada ben aynı zamanda meslek birliklerinin başkanlığını yapıyorum. Orada bizim başkanlarımız ve sizin meslek birliklerinin başkanlarıyla çok yakın ilişkideyiz. Kardeş, biz şarkı bütün şarkıcılarınızı sizin tanıyırız. Bütün ünlüleri, ama siz bir tane Elnar'ı tanıyırsınız. Ama Elnar yeter, artar bile. Arzu Hanım var, Elnar var, daha kaç tane? Gençleri tanıyırsınız, var olun. Çok sağ olun. Vaktinizi ayırdınız ve biraz sonra sizin şarkınız gelecek. Bir tarafta siz okuyacaksınız, bir tarafta Arzu Hanım. Bu muhteşem olacak. Yani həmin görüntüləri yani size de təqdim edəcəyik bir az sonra. Çok sağ olun, canlı bağlantıda olduğunuza görə dərin təşəkkürlər. Mən təşəkkür edirəm, bilirsiniz nəyə görə? Əslində, mən də bayaqdan baxıram, fikirləşirəm ki, bu qızı hər hansı tanış gəlir, amma heç ümumiyyətlə tanımıram. Yəni, belə bir abuhava gəlmişdi mənə. Sonra indi oxuyanda baxdım ki, hə, bu o qızdır. Tanıdım. İndi hə, tanıdım, niyə tanıdım? Çünki bu papurisi sosial şəbəkələrdə çox məşhurdur. Bəyəndim. Əla xüsusda çox bəyəndim. Əla xüsusda Rusiyada, məsəl üçün var da, dostlar, bir də görürsən ki, kimsə ki, məsəl göndərir, paylaşır. Gedirsən Rusiya toylara fikrindən da, daşındın. Fikrindən daşındın. Mən fikrimdəyəm. Gedirsən toylar azada, ha, qiymət yönümlüdür, yəni normaldır. Bəli. Ha, yəni ki, başqaları kimi gedəcək. Burada 500 manata gedib, sonra Rusiya 5000 demir. Beləliklə gecəmizə Maarif dayı gəlir, dostlar. Bu yaxşı elib gəlir, əcəb eləncədir. Gəlsin Maarif dayını da qarşılayaq. Soraq, manafamya el tutup kömək edir. Qanan amin elə qanmazdan uzaq. Yenə axırda yaxşılıq qalacaq.
sanki tez uyaq, mənlən bətər qarnım çıxıb qabağa, gəl səhərlər duraq bunlarda qaçaq, bəsdi qaçdım daha idmandan uzaq. Dostlarıyla dolu her üçün her bucaq, sende kişilik xüsusiyyəti var, düzü ve açıqdır her ev her ocaq, səhnədə artı bindi yamaq yumaq. Manav, sen en yaxşı müğənnisən, hem de yaxşı oğlansan. Bravo. Ama nəmər veren olmadı Marif dayı sənə. Deyəsən o pulu yiyiblər. Keyf əhvalı necədir? Necə sən vaxt xeyir olsun, xoş gördük. Əlayıq. Mana mənim gözəl dostdur, bəli. Gözəl qardaşdır. Elə sən dediyin kimi gözəl doğulandı. Bəli. Bravo. Marif dayı da yaxşı kişidir. Marif dayı da yaxşı kişidir. Zahir müəllim, bir xırda təbrikim və bir təşəkkürüm var. Onları eləyim. Mən dostum Cəmilin bugün oğlu dünyaya gəlib. Onu təbrik eləyirəm. Böyük oğlan olsun, atalanalı olsun. Və Rabil qardaşıma təşəkkür eləyirəm ki, studiyada bizə həmişə dəstək olub, biz bu mahnıları yaza bilirik rahat şəkildə. Manaf müəllimə də təşəkkür eləyirəm ki, təbii qəlbdir. Mən sizə təşəkkür eləyirəm, çox gözəl bir şey hazırlamışsınız, maraqlı oldu, üzümün də xoşum gəldi, ona görə sizə təşəkkürümü bildirəm. Çox sağ olun. Bugün kimlərin Marif dayı çox sağ ol. Bugün kimlərin ad günüdür? Ad gününüzü təbrik eləyirik, amma xüsusi olaraq təbrik kimi biz bunu gözləyirik. Şəkilinizi göndərin. Adınızı neçə yaşınız tamam olur. İrəliyən dəqiqələrdə onu ekrana gətirib təbrik eləyəcəyik və bundan başqa da 3 nəfərin şəklini seçəcəyik. Manaf Ağayev gəlib ekran qarşısında həmin o 3 nəfəri öz dilinlə təbrik edəcək. Bu da xüsusi olaraq proqramımıza bir gecəyə rəng qatacaqdır. Manaf müəllim, bayaq verişin öncəsi mən sizə haqqınızda danışdım ki, hara gedirəm Manaf Ağayevin ətrafında, maşallah, nə qədər insanlar. Bu yaxınlarda getdik, dedi ki, kişi adamdır, inanın Allaha. Bax, ekran qarşısında olan tamaşaçılara deyirəm. Mənə bileti dəyişdirdi, biz getməliydik, 2 gün, 3 gün qalmalıydıq. Dedi, bir həftə qal mənim hesabıma, mən prodüserimlə də getmişdim. Qalacaqsan bir həftə bizlə bir yerdə. Dedim, ay Manaf mənim, ev var, eşik var, belə-belə. Həm də fikirləşirdim ki, qazandığımızı orada xərcləyəcək də. Xərcləyə belə boş-boşuna gələdik. Dedə, dayan, qalacaqsan, da necə qonaqlıq. Apardılar başqa bir yerə. Dedi, yox, bu otel bizdik deyil. Bu otel aparacaqsan. O yerdə ən bahalı otellərin birində kişi cibindən pulu çıxartdı, başqa nəfər vermək istəyirdi, dostuydu. Dedi, bir günü yoxsa verdi. Bir günün, yox, xahiş elədim, dedim, onda bir günün verdi. Dedi, bir günü verdi. Qalan gündə mən... İnciyirdi ona görə. Nəyə görə? Bilir ki, sizə gələcək mənə, sabah deyəcəm, ay Manaf, sən pul xərcləmədin, ney mənə? Sən ney nədin sənə? Yox, indi onu Manaf xərcləməsə də, Manafın dostu xərcləsə də yenə Manafdır bu. Dostları dəvət etdi bizi, bütün gün restoranda oturduq, bütün gün onların hesabına. Çox sağ olsun, buradan salamlar çatdırır. Rusiyada yaşayan olanların elə işi oldu da. Və orada Manaf məncibindən bizim neçə gün, 3 gün, 4 gün qaldığımızın hamısının pulunu özü verdi. Və orada biz kef elədik. Manaf, buna görə sənə təşəkkürlər, sən doğrudan da yaxşı qardaş. Çox sağ ol, əziz qardaş. Sən onu qazanmışsan, bir orada elə belə demədin ki, neçə illərin dostu yox, indi hərdən biz zarafatlaşırıq, veriş xatirinə deyirik ki, amma mən səni çox istəyirəm. Çox sağ ol. Sən də mən çox istəyirsən. Mən də dedim ki, mənlə qərib ölkəyə çıxırsan, bir gör də, gör nələr var. O gəncə restoranı, bay bəh. Bəli, bəli. Azərbaycan apabasıydı orada. Hələ həyatında birinci dəfə idi, yol yoldaşı oldu. Hə, qırağa birinci dəfə idi. Belə olmuş yox, çox olmuş. Amma bu səfər olmamışlar. Elə bir getmişik Moskvaya, bir günlük gəlmişik. Amma indi bir həftə Kislavotski, Pitkovski. Dayının adı nə idi, yaşlı dayı? Əskər, əskər. Əskər dayıya da salamlar. Əskər ki, sənə salam yolluyurum. Talih qardaşıma salam yolluyuram. Orada çox da eyvazdır, ilhamdır. Talih qardaşımıza salamlar çatdırdı. Orada bizi möhtəşəm qarşıladılar orada. Bir gün bizi tək buraxmadılar. Fır-fır fırlanırdılar başımızda. Manam məlim sayəsində. Ziyyətimizi çəkdi orada. Öpürəm Talih, sən mənim canım qurban, sən dəyərli dostsan. Ona görə də təşəkkürümü bildirirəm. Öpürəm səni, bizim çox, həqiqətən çox əziyyətimiz çəkdi. Minnətdarım, öpürəm. Var olsunlar. Biz burada da sevilirik, o tərəflərdə də sevilirik. Çünki doğmalarımızın sayəsində. Təşəkkürlər sponsorlara, bizə havadarlıq etdiyinə görə gecəmizi, şovumuzu Sərxan davam etdirir. Dostlar, bura çox maraqlıdır. Deməli, bu mahnı yenidir.
Xeyirli uğurlu olsun. Bak, burada gözəl bir xanım da əyləşib. Bu çok xanımın simasında bütün gözəl xanımlar. Həmişə xanımlardan oxu. Nə qədər oxuyursun? Niyə o qədər vətənpərvər mahnılar oxumuşam? Bir müddət deyirdiniz ki, ancaq Qarabağdan oxuyur. Son vaxtlarda Qarabağlı Qarabağdan oxuyar. İndi də ki, yəni müasir sevgidən, məhəbbətdən. Ancaq belə şey. Gözəlliyi vətənpərvər. Bu mahnını oxusam nətər olar? Yəni götürüb oxusam, yəni hazır minə. Manav tərzində maraqlı olar. Manav tərzində yox. Manav tərzində yalnız manav oxuya bilər. Kim oxuya bilər ki? Mahnı olduğu kimi götür. O bir dənə qəribəm ana mahnım var məndə. Orada bir yer var. Hamı deyir bunu manavdan oğruyubsan. Deyirəm and olsun Allah'a. Deyirəm amma o qədər manafa qulaq asmışam ki, yəni ki manafın yolunu oxuya bilər. Bir dənə təbrikim var. Hamımızın dostu və hər birimiz çox gözəl tanıyırıq. Nazənin xanımla Məhəbbət bəyin bugün evliliklərinin il dönümüdür. Təbrik eləyin, necə idi? Vallahi illərini bilmirəm ancaq Kinə danışdım, dedi ki, bu il dönümü. Bir yastıqda qocalasınız. Amin, amin, amin. Təbrik edirik. Ətirlər veririk İdədən. Mənim də bir təbrikim var, sağ ol. Bu ətirləri verim İdədən bu ətir xanıma. Əslində biz sizə parfum gətirməliyik hədiyyə. Mənim də icazə verir. Mənim də çəkə, qrupunu çək, gözəl kişi təbrik. Qrupunu. Mənim də bu dəqiqə reklam arasında danışdım. Əli Öysət adlı bir dostum var. Nösü deyirik biz ona. Köhnə oxuyanlardandır. Çox böyük sənətkar olub vaxtı ikən, indi sənətə getmir, bizə baxır, deyir, cavanlığım yadına düşdü. Vaxtı ikən biz ona qulaq asmışıq. Nəsə, səni öpürəm, bağrıma basıram. Füzuli də, Füzuldəndir. Salamlar çatdıram. Bizdən qabaq oxuyanlardandır, çox dəyərli kişidir, dəyərli dostu, yaxşı da oxuyan olub. Bugün sənətdə yoxdur, deyir, cavanlığım yadıma düşdü. Öpürəm səni, sənin qəlbin çox təmizdir. Öpürəm səni, bağrıma basıram və burdan hamımız da sənə salam yollayırıq. Aleyküm salam. Biraz nasazdır. Allah köməyi olsun. Və bayaq Fərhad bəyə sual verdim. Arzu xanım belə qaldı. Sualında qalmaqan səbəb oldu da. Bu suala istəyirəm sənin özündən cavab alım. Çünki elə bir sənətkarla oxumusan. Yəni, manav müəllim də mənim sözümü təsdiq eləyər. Yəni, bu biraz maddiyyətə də. Adı sanlı. Adı sanlı. Məsələn, sənin qara qaşıqa, qara gözə vurulub, sənin oxumazlar. Qədər Azərbaycanda müğənnilər var. Mən o sualı ona görə verdim. Amma xanım dedi ki, Zaur, Allaha and olsun. Yəni, and içməyi lazım bilmədim. Deyir ki, elə şey olmayıb. Amma... Yox, şans deyilən bir şey var. Prodüserlər deyir. Prodüserlər bizi deyir. Damarına düşə bilər, yerinə düşə bilər. O elə bir məqam var ki, orada pul ömür boyu rol oynamır. Yəni, elə bir məqamlarda ola bilər təbii ki. Kim tanış elədi Fərhad bəynə sizi? Onunla bağlı bir açıqlama vermək istəyirəm. Xırda danışaq. Hə, xırda danışıram, çünki heç danışmamışam. Rəhman Əliyev prodüser, salamlayırıq buradan. Onun illərdir tanıdığı. Yox, Rəhman Əliyev onu postur. Ayşə hanım var, Ayşə Birgül Yılmaz. Türkiyənin məşhur sənətçilərinə söz yazır. Hal-hazırda da çox gözəl mahnıları var. Onunla bir görüşmə etdik telefonla. Dedi, sənin səsin çox gözəl. Böylə bir iş yapsaq nasıl olur? Bu bir şans dediniz, çox gözəldir. Bu, mən şansdan da ötə deyərim. Bu, Allahın bir möcüzəsi oldu mənim üçün. Bu, gənc yaşımda. Gənc üçün, bəli. Bəli ki, yəni, mən belə deyim ki, tam səmimi, mən 3 ildir profesional səhnədəyəm. 3 ildir elə başlayanınız. Sizin yanınızdayım, siz bilirsiniz. Yəni, rayondan gəlmiş bir qız olaraq gənc yaşımda və promoya Türkiyəyə çıxmaq hədir. Yəni, insanlar üçün fikirləşirlər ki, nə qədər pula, amma elə bir şey olmuyor. Bəli. İnşallah orada pul alın. Əgər Rəhman varsa da işin içində, Rəhman oradan pul alar ki, pul verməz. Bu bir. İkinciniz də ki, Rəhman bundan pul alar. Ona pul verməz. Gör nələr çıxadı. Dostlar, 3 nəfəri təbrik edəcək. Manav Ağayev ekrana gətirək həmin o şəkilləri. Deməli, o kəslər istəyirlər ki, Manav Ağayevin dilindən təbrik olsun. Xayiş edərdim. Manav mənim, oradan görürsünüz. Oxuyun bir dənə. Mikrofonu götürün. Mikrofonu götürün. Vaxtımız azalır. Şəmayə mənim ən sevdiyim bir addır. Həmi anamın, həmi qızın adı. 13 yaşı atası. Renat. Renat, anası Ayqə. Babaları Arif, Talıb. Yox, oxuyuram. Nənələri Şəmayə Xəzdən təbrik edir. Biz də təbrik edir. Mən də təbrik edirəm. Tamirlanın 4 yaşı atası Seyfəddin, anası Samirə, babası Əvəz, nənəsi Aybəniz təbrik edir. Biz də qoşulub, biz də təbrik edirik. Balazanını təbrik edir. Digər bir tərəf bu sonuncudur. Solmaz, 66 yaş gəlini, könül, nəvələri Əziz, Tacəddin, Aynı təbrik edir. Biz də qoşulub, təbrik edirik. Nənəmizi biz də təbrik edirik, anamızı biz də təbrik edirik. Gəlin. Başı bəlalı qız, gəlin bir sizdən ifa eşidək və sən gözəl sözlər dedin, gör nələr, haradan, hara nələr dedin.
Canım benim 4 ve 4 neçə eləyir? 4. Heç özüm də bilmirəm. 2 dəfə 2 4 eləyir. Dur. Gəl demək istəyir 44 yaşı var. 55 yaşı var. Gəl. Təşəkkürlər. Arzu xanım xeyirli uğurlu olsun. İnşallah Tarxanla oxuyasan. İnşallah. Ve teşekkürümüzü sponsorlarımıza bildirelim. Teşekkürler sponsorlarımıza. Bize havadarlık ettiklerine göre. Biraz sonra haberler olacak. Azerbaycan'da dünyada baş veren haberleri təqdim edecek. Ha? ARB televizyonu təbii ki, harada olmalıdır. Dostlar, size de teşekkürümü bildirirəm. Çok sağ olun, hoş olduk. Her birinizin gelişine göre. Arzu hanım, teşekkürler. Manav ağayı, teşekkürler. Teşekkür ederim. Çok sağ ol davetin için. Çok güzel bir veriliş oldu inanılarım siz. Sesi sabah çıkacak. İnşallah. Haftanın birinci gününe kadar ama inşallah sabah ay zahur olacak. Köhne formata kaydırıq Manaf Ağayev sabah 19.00'da Aşık Zülfiyanın evinde bir hayli küylü gecemiz olacak. Ha, hayli küylü. Size de geleceğiz. İnşallah, inşallah. Salamat kalın.